Buyurun Aynur Hanım. Dünən gece çəkdirmişik. Ad günüm idi dünən. Beraber qeyd elədik. Fuat qoymadı çox adamı yığaq, dedi elə özünüz olsaq bəsdir. Bu sənədləri yazarsın. Yaxşı. Bu da Fuad'ın hediyesidir. Necədir? En sevdiğim suvenir aldım. Hələ gedib üstümdə yazdırıb. Beğendiniz? Mən də təbrik edirəm. Çox sağ olun. Sənədləri günün sonuna qədər çatdırarsınız mənə. Oldu. Bu sevginin dadını bilmedik, bilmedik. Bir doyunca ağlayıp gülmedik, gülmedik. Eşk yolunda can verip ölmedik, ölmedik. Ne sevdik seninle, seninle. Ben senin olsam baharda bilsem ki sevgi var o dünyada senin için. Ölerdim ben seninle. Ben senin olsam da harda bilsem ki sevgi var o dünyada senin için. Ölerdim ben. Olabilmez. Hiç vaxt. Yaxşı olur mənə nə olur. Öl sahib canım çıxsın. Sənin bu zibil işlərlə nə işin var? Sən hələ evə getməmsən? Sən nə evə lazım getmişəm? Yox, getməmişəm. Görmürsən burada yəni. Laf yaxşı. Öz əlimlə qoymuşdum.
Səhv eləyə bilmərəm, buradaydı. Alo. Salam Ləman. Hə, Fuad, salam, salam. Nə olub, səsin qəribə gəlir? Yox, nə elə bitər zat deyirəm. Qablar çoxdur, qabları silirəm ona görə. Neyinirsiz? Sən özündən danış. Getdiniz, çatdınız, çatmadınız, nə oldu? Hə, buradayıq, hamının salamı var sənə. Hə, nə yaxşıdır oradan. Məndən də çoxlu salam dinən. Hə, Fərdə xala da buradadır. Salam göndərir. Can, öpürəm onların hamısını bir-bir öpürəm. Məndən hamısına bir-bir salam dinən. Nərmin neynir? Dərsdən gəlib? Nərmin daha neyniyəcək? Nərmin ağıllı qızdır, lap yaxşıdır, əladır. Necə olacaq Nərmin? Oturub dəstərini eləyir. Can deyir, bibisindən can eşidir. Quzu kəsərəm onun tərbiyəsinə. Yanındadır. Yox, yanında deyir. Deyirəm axı, dəstərini eləyir. Onda mane olmayım. Sonra zəng eləyərəm. Yaxşı, Müğayət olun özünüzdən. yaxşı. Olma Fuad, olma. Yaxşı, sağ ol. Mənə son bir həftənin müşahidə disklarını gətirin. Təqribi ayın 9-undan sonra. Siz yəqin ki, qeyd edirsiniz də üstündə tarixləri. Aha, lap yaxşı. Tez onları mənə çatdırın, gözləyirəm. Sahib sənsən? Hə, Ləman, mənəm. Gəl mətbəxdəyəm. Pişib. Sahib gəldin? Üstümə gəlmə, tərliyəm. Nə oldu, belə gözümə bir təhər deyirsən? Ha? Yorğunam. Çimib tezdən işə qayıdacam. Sahib, sən heç bizlə maraqlanırsan. Deyirsən bu yazıq Ləman nə idi, nə içdi, uşaq nə idi, nə inədilər, hə? Yeməyə bir şey var. Var Sahib, var. Hazırla gəlir. Sən geyəcəksən ki elə bundan sonra? Ay Sahib, hayat onunla da. Bugün mənim günümdür də. Heç kəs bu evdə məni saymır da, danışdırmır, dindirmir də. Təzə paltarlarım. Bunu giyinəcəm. Sahib, ay Sahib. Sahib. Ay Sahib. Sahib. Deyəsən sahibdaydı gedən. Qoy getsinlər, rahat geyinərəm. Gidin. Olar Aynurxan. Gəl. Əgər bir şeyə ehtiyacınız yoxdursa mən gedə bilərəm. Gedə bilərsən. Sağ ol. Sənidən. Bəli. Ya da içinə. Sağ ol.
Bayquşdur da bu qız da. Bayquşun yekəsidir. Bir gəl, adamın üzünə çıx, rikəyib oturub otağında. Ürəyim partda deyə mənimi. Nənəsi deyirəm ki, böyük adam deyə buna hingə kimi çərləməyibsə, o böyük adamdır. Həyətəl qalmışam da buna. Neyse, gəlmə. Heç gəlmə. Özümdə oturub televizora baxaram. Belə daha yaxşıdır. Bir dənə mənəm, dözürəm bu evdə hər şeyə. Hamısının nazını çəkən bir dənə mənəm. Dağ olsa mənim yerimə yarılar. Amma Ləman dağdan da betərdir. Demək ki, düş bax balaca qızımın ayaqlarına. Dedi ki, xanımca, zəhmət olmasa mənimlə bərabər qalxın yuxarı qonaq otağına. Bəlkə çörəyimizdən yeyəsən, bəlkə çayımızdan içəsən. Göt də Ləman, get, çək. Ayağım boyda qızın nazını. Sənə demədim, ged evdə yat. Yollar probkaydı, ona görə gecikdim. Mallar hazırdır. Malları yığıb hazırlayıb gelmişdim. Daha keçən dəfəki kimi eləməyə başımıza oynasma. Cəmaata söz vermişəm. Telefonda nə sərənliyirdi? Neyim, qorxuram da. Nədən qorxursan? Yekə kişisən. Cəmaat qaz vurub qazan doldurur. Nə bilim, Bezmədin Fuadın minnətindən. alınmır, İşçilər də mənimlə bir tər danışırlar. Allah haqqı onun bir zibili çıxacaq. Evim yıxılacaq mənim. Nədən qorxursan? İşçilər kimdir? Sənin arxanda mən dayanmışam, Başa düşdün? Sən önündə başa düşdün? Başa düşdüm. İndi qulaq as. Bir-iki dəfə də bu işi görürük, sonra fasilə. Bir də ayın axırında lazım olacaqsan mənə. Bu nədir? Görmürsən puldur. Bilirəm, qarnımın ağrısı budur, götür. Nə qədərdir? Bir aya bəs eləyər. İndi mənə qulaq as. Mənim əlimdə disk var. Bir də əgər səndən şübhələnsəm, o diski aparıb qoyacam Aynur xanımın stolunun üstünə. Yaxşı, nə şübhələnmək? Pulu qoy cibinə, iş yürüyür. Heç səndən də qorxma. Sən tutulmayacaqsın. Alo? Gözəl insan. Sözün bilərsən, yeyirsən ye, yemirsən yemə. İşim gücüm qutarıb, yalvaracağım buna. Necəsiz? Tam arxain ola bilərsiniz. Bir qondarma rəqib şirkət düzəltmişik. Bəli, lisenziyası da var, hər şey var. Hərraca çıxardacağıq. Aynur bu dəqiqə Fuada bağlıdır. Şirkəti qaldırmaqdan ötürü bilmir neynəsin. Onun məsləhəti olmasa bir şey eləyəndi. Fuadın başını öz işlərinə qatsan, hər şey yaxşı olacaq. Aynur'u da şirinlikləndirib, səhmləri aldıracam. Fuad? Fuadın bir qızı var. Ya qızını aradan götürər, ya da Fuadı. Aynur'dan da narahat olmayın. Oğlun üstündə əsir. Ona görə də hər şeyindən keçər.
Tam arxayın ola bilərsiniz. Yaxşı, mən özüm sizə zəng eləyərəm. Səidə, bir dəqiqə dayan. Alo, beyefendi. Yaxşı, indi ona verəcəm. Dönmem geriye, dönmem geriye. Səidə. Aynur xanım, Akif. Aynur xanım. Sən eləmisən. Aynur xanım öldürəcək. Sən hansı ixtiyarla mənim otağıma girmisən? Aynur xanım ya qızını ya da özünü öldürəcək. Kəs səsini, sus! O arada Oğlum. indi gələcək. Oradaydı. Kimdən gözləsəm də səndən gözləməzdim Səidə. Mən sənə inanmışdım. Sizinlə qalmış telefonum zəng çaldı. Akif dedi ki, Nə Akif salmısan? Sən bir özündən danış. Fuadı öldürəcək. Telefonda kimdənsə danışırdı. Kəs səsini, çıx, rədd ol buradan. Qurban olasan Fuada, yoxsa bütün polis idarəsini tökərdim bura. Məni də öldürəcək. Telefonda hər şeyi eşitdim. Oğru. Hayasız. Aynur. Rədd ol buradan. Qəsdən belə edirsiniz? Yoxsa Fuadın gözündən salmaq istəyirsiniz məni? Bu dəqiqə disklərə baxın. Deyəsən sənin başı vava gəlib. Otağıma girmisən, pul oğuramısan. Şər atırsınız. Mən elə şey eləməmişəm. Bu dəqiqə disklərə baxın. Böhtandır. Mən eləməmişəm. Səidə, səni görmək istəmirəm. Çıx, rədd ol buradan. Qısqanırsan? Görürəm elə. Səhərdən özündə deyilsən. Sən nə ixtiyarın var məndən belə danışırsan? Çıx dedim otağımdan. Çıxmıram. İşdən heç yerə gedən deyiləm.
Sən özün mənə demişdin ki, otaqdan pulu götürüm. Mən də götürmüşəm. İndi günahkar mən oldum. Sən xəstəsən. Mən bilirəm sən nə bilirsən. Məni Fuada qısqanırsan. Rədd ol dedim otağımdan. Şəkillərimizi görəndə mən hər şeyi başa düşmüşdüm elə. Diqqətlə o suyunlara baxmağı. Qəribə gəlirdi. Bitil gözümün qabağından, Səidə. Nədir? Nə fikirləşirdin? Elə bilirdin Fuadın gözü atır sənin üçün. Fuadı bu işə qatma, çıx rədd ol buradan. Kimsə neysən? Kimə lazımsan? Qaynatandan bir şirkət qalıb da. Bunun forsuna bax sən. Səidə, çıx get dedim, məni özümdən çıxartma. Elə bilirsən Fuadın ürəyə gedir sənin üçün. Var dövlətə görə başına fırlanır sənin. Nə danışırsan sən? Bütün gün sənin haqqında danışıb gülürük. Boşanmış şeysən də. Elə bilirsən Fuad sənin barmağına üzük taxıb arvad eləyəcək səni. Fuad da gününü keçirdir səninlə. Bir qadın az, bir qadın çox. Hələ bir uşaq da üstündə. Xoşuna gəlmir dediklərimi? Bütün şirkət səndən danışır. Nə deyirsən sən? Hara qədər gedəcəksən bu boşanmış damğası ilə? Kimin qolunun altına girmək istəyirsən? Bunun iştahına bax sən. Çıx, rədd ol dedim. Getmirəm. Fuad məni sevir. Məni. Biz bir-birimizi sevirik. Bunu qəbul et. Kəs səsini. Kəsmirəm. Səidə orada nə edirdi ha? Birdən Fuada deyərik. Vay. Aman. Tamam. Camal, Hə, Nərmin? yemək apar. Nə olub? Yaxşısan? Yemək apar dedim də bilmirəm. Axı hardasan sən? Nə olub? Danış. Eşit, dostlarımla gəlmişdim. Onlar da yoxdur. Gəl, tez apar məni. İçmisən sən? Hə, içmişəm. İndi də içirəm. Sən də atama oxşadın. Sənə heç gəlmə, lazım deyil. Hardasan? Yerividir. Yerividir gəlim. Keçən dəfə sənə dediyim restoranda. Yaxşı, bax dayan orada. Yaxşı, heç yerə getmə, gəlirəm indi. Şeydə getmə. İndi belə gələrsən, bax. Ölüb.
Apar məni. Dur, dur. Sən bilirsən ki, bu qız bizə əmanətdir. Ay Nur. İndi görüm səni mənim əlimdən kim alacaq? Kimlə danışırsan sən? Sən nənəm, dinlə görüm kimlə danışırsan.